Azertas Xəbər Agentliyinin fotoqrafı Rəşad Mehdiyev Kəlbəcərdə minaya düşərək şəhid olan jurnalistlərin özünün çəkdiyi son fotolarını paylaşıb. Fotoqraf şəkilə hadisədən bir gün öncə təsadüfən çəkdiyim şəkil, həmin Sirat, həmin Məhərrəm, həmin Kamaz şərhini yazıb. Şəkilin tarixçəsi ilə maraqlanmaq üçün fotoqrafla əlaqə saxladıq. Rəşad Mehdiyev bildirib ki, həmin şəkili Qubadlının kəndlərindən birində çəkib. Təsadüfən çəkilən şəkildir. Maşından təzə düşmüşdük. Fotodan da göründüyü kimi maşının qapısı açıqdır. Onlar bir-biri ilə nəsə danışırdılar. Aralda dayanmışdım. Uzaqdan onların şəkilini çəkdim. Hər dəfə şəkillərini çəkəndə deyirdim, bizə qalan fotolar, videolar olacaq. Bu şəkil çəkəndən sonra məni gördülər, gülümsədilər. Səhər gün belə faciənin baş verəcəyini heç gözləmirdik. Qeyd edək ki, iyunun 4-ü səhər saat 11 radələrində xidməti vəzifələrini icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu Kamaz markalı sərnişin avtomobilinin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olan tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər, Sirac Cabışov, Məhərrəm İbrahimov və icra nümayəndəsi Arif Əliyev həlak olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdirilib. Allah rəhmət eləsin.